Ukrayna'nın Lugansk vilayetinin Slavyana-Serbsk rayonu arazisinde Azerbaycanlı iş adamı ailesiyle birlikte facia bir şekilde ölüp, raportun məlumatına göre əslən Azerbaycanın Xaçmaz rayonundan olan 1971-ci il təvəllüdlü Subahir Quluoğlu Həsənov şəxsi avtomobilində ailesiyle birlikte yaşadığı rayon istiqamətində hərəkət edərkən maşın qəflətən partlayıb, partlayış səsinə yaxınlıqdakı insanlar köməyə gəlsələr də avtomobildəkiləri yanğından xilas etmək mümkün olmayıb. Nəticədə Azərbaycanlı iş adamı, bir övladı və həyat yoldaşı yanaraq ölüb. Sübahir Həsənov, Luqanskda kənd təsərrüfatı biznesi ilə məşğul olub.